Onda var neçə? 4 tane minimum. 4 çox. Evet. Maske telefonu. Herkese salam. Gəlmişik. İsimlər hərəkətlərini eləyək. Hüseynlə birazdan. Bench press basacağıq. Və bench pressi bazaldığımız qədər nə qədər ağırlıq qaldıra bilirik, onu çəkib göstərəcəm sizə. Pre-workout hazırlamışıq. İndi onu içəcəyik, qəşəng biraz enerji gəlsin bizə. Pre-workoutun tərkibində dostlar, kafein var. Bu mənə çox yaxşı enerji verir. Başlayaq. Əziz dostlar, başlamışıq. Bu nədir? İsinmək üçün, yoxsa işləyirsən elə? İsinmək, ənə isinmək, işləyirsən konkret. Getmirdir. Yavaş, yavaş. Möhkəm eləmə. Yavaş artıracağım. Mən deyim başladım. 10 kilo ilə başladım 10-10'dan. Şimdi 15-15 də artırdık. Bu neçə kilodur burada? 70 kilodur. Bu işi işləyəcək, isinmək diyorum. Oldu. Bu 70 kiloydu. Artırabilir birazdan. Belki. Artırır. 15 kilo yok da 15 kilo çok olur. 10 kilo da artık. 15 kilo çok bakın. 15 ne kadar olur saçı? Ne kadar? Yani 100 kilo mesela. 100 kilo. Yok. Bir daha 1, 2, 3. Neyse, ikinci set tamam oldu. Neyse, bu 100. Bir tane de vursaq böyük bir şeydi bu. Bir tane de vursam böyük. Yo, da bəs də. Bəs eləyir o. Girdik də biz zibilin içine. 100 kilodur. Bir tane vursam bəs. Sen vurdun. Bu üçün sesimizdir. Çəki neçə oldu çəki? Azaltdıq da çəki. Neçə oldu? 80 kilodur. 20 kilo azaltmış. Getmirsə məcbur deyil. Onurğası yağırdı bu. Belə. Çəkini 12 qoyuram. Bu ikinci hərəkətimizdir. İkinci setimiz. Çıkardı. Şimdi ikinci hərəkətimizdə 4 hərəkət işləyəcəyik. Sinənin üstüdür.
Səndə də olur da 3-cü hərəkət. O sırasında böyle yüngülden işlemiyorum ama yani hava yüngül işliyor, yemen de mecbur. Yüngül nə? 6-25 normal sinəm. Yes. Elə belə təklədim. Bu işi bizim 4-cü hərəkət. Qəşəng. Neçəsi oldu? Səki neçədir? 19, yüngüldür. 19 da, 19. Mən də 19 işləmişəm də, hə, 19 işləyir. Hə, deməli əlisin. Sinə neçənci hərəkətdir? 4-cü hərəkətdir. Sonra keçəcəyik qolun qabağına. Qolun qabağına neçə hərəkət? 4 tane minimum. 4 çox. Evet. 3 sənişli, bir dənə də biləşli. Özüm vurmalıyım, 4 tane vuracağım, bir tane de bilet tutuyor. O başına şişmiyor. Ya, necəsiz? Necəsiz? Hərəkətimiz bu. 40 kilodur. O yere bak. Dostlar, arabanın zaten dost bakıyor. Səkini qoyurum 32 kilo. Birinci set çok kişiyle vurduk, ikinci set de vurduk. Bundan sonra bir hərəkət qalacaq, sonrasında bilək işləyəcək. 3 dənə qol, bir dənə bilək. Bəlkə 2 dənə elədik bilək. Belə qolun üçüncü hərəkətinə keçirik. Bravo, bekardır. Net var orada. Hə. İndi qanterlə tək eləyəcək. Mənim sol qolum azdır, ona görə sol qola bir set əlavə işləyəcəm. Deməli, az dostlar, deməli, ikinci setdir. İkinci setdə indi sonra biləyə keçəcəyik. 3 hərəkət qolun qabağa, 2 hərəkətdə biləyə işləyəcəyik. Hə, belə, çəkək, getdik. Tək də işləyə bilərsiniz dostlar, bir yerdə də. Arada bir set tək də işlədim, 2 set. Bir setdə bir yerdə işlədim. Yəni tək-tək işləyəcəm.
tək seçdirdim. Əlavə bir set solo işlədim. Addan alıyıq, qardeş. Deməli, əziz dostlar, biləyə işləyirik şeyi. Biləyi də işləyə geçsin. Gedəcəyik sonra evə. Biləyə 2 hərəkət işləyəcəm. Biri budur. Dostlar, məşqim bitti. Sizə qol qabağı. Bugünlük bu qədər. Sağ olun. Əl-Hüseyin qutardı. Biz biləyə işləyirik yəni. Ola Biz burada işləyirik. Bu gedir yeyib içməyə, xəngəl yeməyə gedir. Bu məşq olmadı bu iş. Qardaş. biz işləyirik amma. Qutardıq, biləyin birinci hərəkətini göstərmişsə. Bu da biləyin ikinci hərəkətidir. Bunu da işləyək. Biz biləyə də işləyirik, hər tərəfli işləyirik, ayağa da işləyirik, biləyə də. Çalışın yəni hər bir bölgəyə işləyirik ki, sonra əksik qalmasın, pis görsənəcək. Bir set tamam oldu. Bir set de bunu işləyək. Əziz dostlarım, burada videonu sonlandırıram. Bugünlük bu qədər. Sizə yaxşı baxın. Like eləməyi unutmayın, bildirimləri açmağı unutmayın və abunə olun. Sayənizdə 500'ü keçmişik. İnşallah 1000'ə doğru gedirik, az qalıbdır. Yaxşı olar. Sağ olun, salamat qalın, özünüzə yaxşı baxın. Əminəm ki, bu videoda sizə faydalı olur. Sağ olun.